kanalımıza xoş gəlmisiz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Nazirlər Kabineti Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2017 aprel tarixli 140 nömrəli qərarı ilə təsdiq edilmiş orta ixtisas təhsili üzrə ixtisasların təsnifatında təşkilçilik edilməsi barədə Azərbaycan Respublikası Konstitusiyasının 119-cu maddəsinin 8-ci abzasını rəhbər tutaraq Azərbaycan Respublikası Təhsil Nazirliyinin təklifinə əsasən qərar qəbul edib. Oxirindot.com xəbər verir ki, bununla bağlı qərarı Baş nazir Əli Əsədov imzalayıb. Qərarla Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci ilin 17 aprel tarixli 140 nömrəli qərarı ilə təsdiq edilmiş orta ixtisas təhsili üzrə ixtisasların təsnifatının ikinci humanitar və sosial ixtisaslar qrupu hissəsinə hüquq mühafizə fəaliyyəti əlavə edildi. Bu qərar 2020-ci ilin 15 sentyabr tarixindən qüvvəyə minir.